Məndə sığar iki cahan, iki cahan, mən bu cahana sığmazamı başa düşsən, sən hər şeyi çox başa düşəcəksən. Nəsimi, yəni Bariz. Nəsimi sən oxusan, bu verilişdən qabaq bir nəfərlə tanış oldum. Amerikada oxumuş bir mühəndisidir, Amin adında. O çox gözəl bir ifadə işlətdi. Dedi ki, Nəsimi olduğu dövrdə, o olduğu adamların paralelində 500 il qabaqdaydı. 500 ildən sonra biz yarımçıq başa düşməyə başladıq onu. Gör nə qədər o azı 1000 il qabaqda olub. 1000 il qabaqda olub və ətrafındakı insanlar nəyimi də həmçinin. Ətrafındakı insanlar onu başa düşməyiblər. Çünki o adam çox qabaqda olub. İnanılmaz dərəcədə. Vizyon sahibi olub. Vizyon sahibi Mən olub. məsələn Nəsimini qırağa qoyub Mövlananı bu üslubda daha güclü hesab eləyənlərə qəribə gəlir. Nəsiminin ekosistemi ilə Mövlananki olmayıb. Mövlana Konyada yaşayıb kral kimi, böyük kitabxana, böyük pullar, təriqətini qurub, kefini eləyib, özündən əvvəl yazılmış şeyləri əla reverse eləyib. Şəms də gəlib, yaxşı marketoloq olub. Şəms də gəlib həyatı bomba başa salıb. Yaşayıb da, amma məhdudiyyətlərlə yaşayan Nəsimi, qovulan Nəsimi, kafir edilən Nəsimi, zülmlə öldürülən Nəsimi qəbri də Suriyadadır. Məsələn, Yəni o niyə Nəsimi yetişib? Gəl birinci buna şeylə. Bunun bir tarixi bir şeyi var. Mühit, siyasi mühit, arxitektur mühit, ədəbi mühit, arxitektur mühit deyəndə binalar, tikililər. gotik üslublu bina məsələn səni qəribə eləyər. Hə. Şamaxı indi də ən yaxşı bənnaların yaşadığı yerdir. Azərbaycanda ən düz divarı Şamaxılılar edir. Bənna olaraq. Deyirlər, Kremli Şamaxılı tikib. Bu həqiqət payı var. Yəni orada Kremli Şamaxılı tikib. Tarixi fakt. Kremli Şamaxılı tikib deyəndə ki, yəni iştirah işidir. Belə deyək. Belə bir söz var. Kremli Şamaxılı tikib. Şirvanşahlar Sarayının abidələrinə girirsən içəri, sən arxitekturaya baxırsan, nə qədər düşüncəli insanlar olduğuna baxırsan. Naxışlar Kufi əlifbasının şeşəli, yəni belə də əl oxunur, güzgün tutursan, belə də Həzrət Əli oxunur da. Yəni bunu öz imzasını elə yetişdirib möhür kimi, damğa kimi yerləşdirilməsi. Niyə görə? Şamaxıda bir müddət filosoflar, şairlər, Xəqani Şirvani, filan Şirvani, filan Şirvani. Niyə? Mühit, Şirvanşahlar dövlətinin mühiti onları yetişdirdi. Arxitektorlar, yəni Şamaxıda şey olub, adı nədir, kanalizasiya olub, su axıb, insanlar su ilə təmin olunublar. O mühit, yəni sən Pirquluda, niyə Rəsədxana Pirquludadır da? İki yer olub, bir Rəsədxana, birini qobulunu keçim, iki yer olub Rəsədxanayı açmaq üçün Azərbaycanda. Biri Şuşa olub, biri Şamaxı olub. Sadəcə Şuşaya getmək yolu çox çətin olduğuna görə Şamaxını seçiblər. Çünki orada ən təmiz havadır. O təmiz hava, o ulduzları görüb, ulduzları görəndə nə edib? Düşünüb, axdı. Eyni yerə eyni ulduz gəldi. Fikirləşir də, bu bütün o astrologiya da bunundur. Və Şamaxı mühiti, o bəzi ağzı yavalar dilər, Şamaxı, şor, anana şor ala. Filosof mərkəzi olub Şamaxı. Sən Şamaxının içinə girirsən, divarda Şamaxıdan yetişən adamların şəkilləri var, barelyefləri var. Muğamın ən güclüsü də Şamaxıdan. Şamaxıdan çıxıb. Ay sağ ol. Yəni oradır ya, Muğamı da mərkəzi Şamaxıdır ya. Yəni o Qarabağ Şamaxıdır. Məktəb Şamaxı məktəbidir. Ondan sonra artıq onda alimin çıxmağı Şamaxı sürprizi deyil. Şamaxı sürprizi deyil alimin çıxdı. Sən daxil olsan Şamaxıya və görürsən orada Şamaxıdan çıxan adamların barelyeflərini. Bu adamlar. Mühit onları yetişdirdi. Daha sonra Monqol istilası, yeri gəlmiş Azərbaycan, Teymurləng falan, bu Azərbaycan tarixini çox böyük bir ziyan vurdu. Səlcuqlar
Atabəy Eldənizin dövründə artıq Nizami Gəncəvi və o dövrün şairləri çıxdı. Saray şairləri və amma yenə də fəlsəfə, çünki Səlcuqların da özünün elmə bir yatırımları var idi. Onlar da istəyirdilər ki, bu inkişaf eləsin. Sonra Səfəvilər, burada artıq saray, məddahlıq, Məhəmməd Füzuli Osmanlı dövründə deyək, Yeni Səfəvi dövrünə düşür. Sonra boşluq, mühit yetişdirmədi. Bakı mühitində isə fəhlə sən özünü insan mı sanırsan? Mühit önəmlidir. Şəhər mühit. Mən onu insan yönümlü şəhərlərdən danışanda